yalnız xeyir, noyabrın 17-sində olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Departamentinin məlumatına görə Respublika ərazisində hava əsasən yağmursuz keçəcək, səhər bəzi yerlərdə duman olacaq. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında şərq küləyi əsəcək, gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək istək, gündüz isə hərarət 11-16 dərəcə olacaq. Yuxarı Qarabağda, həmçinin Daşkəsən Gədəbəy rayonlarında havanın hərarəti gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək istək, gündüz 3-8 dərəcə arasında dəyişəcək. Qarabağ və Qərb bölgəsində də şərq küləyinin təsiri ilə yaxşı hava şəraiti hökm sürəcək. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında hava mülayim keçəcək. Temperatur gecə 3-8, gündüz 10-15 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmailı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında hava yağışlı olacaq. Temperatur gecə müsbət 0-5, gündüz 8-13 dərəcə, dağlarda gecə 3-6, gündüz isə 3-8 dərəcə təşkil edəcək. Mərkəzi Aran rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq, hərarət gecə 4-9, gündüz müsbət 11-16 dərəcə arasında dəyişəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara rayonlarında ara bir yağış yağacaq ehtimal olunur. Səhər dağlarda duman olacaq, gecə 5-8, gündüz 9-14 dərəcə, dağlarda gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz hərarət 5-8 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu, əsasən yağmursuz keçəcək, şimal-şərq küləyi əsəcək, hava gecə 6-9, gündüz 10-14 dərəcə olacaq. Gəncədə şərq küləyi əsəcək, temperatur gecə müsbət 3-5, gündüz 7-9 dərəcə arasında dəyişəcək. Hava haqqında məlumatdan xəbər tutduz və sonda qeymimə görə Gəncə şəhər Nizami küçəsi 38-də yerləşən Dəbli Libas mağazasına təşəkkürümü bildirirəm. Təbiətin şıltaqlığının üzünüzdə ancaq təbəssüm yaratması diləyi ilə sağollaşırıq. Sağ olun, salamat qalın.